insanın şərəfi bəzəyi məncə deyildir nə ipək, nə tirmə oğlum. Yaxşıdan yaxşı ol illər içində, dostuna bir ziyan yetirmə oğlum. Yersiz gülümsəmə, yersiz ağlama, bir könül də qırma, sinə dağlama. Sirrini ellərdən gizli saxlama, dilinə yalan söz gətirmə, oğlum. Yel qanatlı illər ömürdən gedir, insan zəhməti ilə kamala yetir. Bağında nərgizlər, lalələr bitir, tikanlar, qanqallar bitirmə, oğlum. Ürəyim arzuyla doludur dolu, hünər meydanıdır bu həyat yolu. Bilmədiyin işi gözü yumulu, söz verib öhdənə götürmə oğlum. Oxu öydümüzsən sətir sətir, qoy yaxsın hər zaman dilindən ətir. Qazancını itir, malını itir, ancaq duz çörəyi itirmə oğlum.